Şəmkirdə Mercedes və Vaz 21014 toquşub. Hadisə rayonun Çınarlı qəsəbəsində olub. Şahidlərin sözlərinə görə Şəmkir sakini 33 yaşlı Asib Mehdiyevin idarə etdiyi Vazın yolun qarşı hərəkət zolağına çıxması qəzanı qaçılmaz edib. Nəticədə Vazın sürücüsü xəsarət alıb. Yaralı Şəmkir rayon mərkəzi xəstəxanasına aparılıb. Mercedesin sükan arxasında olan gəncə sakini 32 yaşlı Pərviz Qurbanov isə xəsarət almayıb. Avtomobillərə ziyan deyib. Bütün faktlar araşdırılır.